Ultrabənövşəyi şüalar dəri altı piylərinin mübadiləsini dəyişdirə bilir. Aclıq hormonunun səviyyəsini aşağı salır. Seul Milli Universitetinin alimləri müəyyən edib ki, ultrabənövşəyi şüalanma dəriyə müxtəlif təsirlər göstərir. Yəni günəş yanıqlarına, foto qocalmağa səbəb ola, xərçəngin inkişafına təkan verə bilər. O həmçinin bədəndə D vitamini sintezini yaradır. Onların araşdırmalarına görə siçanlar üzərində aparılan təcrübələr göstərib ki, ultrabənövşəyi şüalar noradrenalin neyromediatorların istehsalını stimullaşdırmaqla çəki artımını qarşısını da alır. Bu da nəinki leptin, yəni aclıq hormonu səviyyəsini aşağı salır, həm də onların dırnaq arası qaralması səbəbindən enerji sərfiyyatını sürətləndirir.